Ha, kimlə davam edək? Günel hocam, öyrənmişik. Öyrənmişik. Necəni siz deyəcəksiniz? Başlayaq o zaman. Başlayaq. Tamam. Sürünənlər hansı erada, hansı dövrdə meydana çıxdı? Paleozoy erası daş kömürdən. Tamam. Kimdən başlanğıc götürdü? Suda quruda yaşayanlardan amfibilərdən. Aha. İlk sürünənlər necə adlanırdı? Katalizavr. Tamam. Bunlarda suda quruda yaşayanlardan fərqli olaraq hansı uyğunlaşmalar yaranmışdır? Yeniliklər yaranmışdır? Səfət daxili mayalanma əmələ gəlib. Bəli. Akciğerləri daha yaxşı inkişaf edib. Sonra bunlarda caynaqlar var. Ürəyin mədəci tam da olmasa arın kəsmənin əmələ gəlməsi bura aiddir. Sonra dəriləri qurudu, vəzsizdir. Bununla əlaqəli olaraq da onlarda deməli yumurta qalın qabıqla örtülmüş yumurta ilə qoyulur da, yəni sonra başqa bir də ki, Yumurtanın buna aidiyyatı yox idi, amma məsələn, sısbağalarda məsəl üçün qabırğalar yoxdur, döş qəfəsi yoxdur. Döş sümüyü çiyin qurşağına birləşib, amma deməli birləşib deməyək, hocam, birləşib deməyək. Deyək ki, çiyin qurşağı sümüklərinə aid edilir. Yəni onun bir hissəsidir. Tamam. Amma digərlərində məsəl üçün məsəl üçün ilanlarda qabırğalarının ucu sərbəstdir. Çünki onlarda Nə yox idi bunlarda? döş sümüyü yoxdur onlarda. Ay, sağ olun. Ona görə də döş sümüyü yoxdur, döş qəfəsi də yoxdur. Döş sümüyü demək, hərəsində bir şey çatışmadığına görə, ümumiyyətlə döş qəfəsi tam olmadığına görə deyirik yoxdur. Tamam. Siz mənə deyin, bunlarda ağciyərlər suda quruda yaşayanlara nisbətən dedik necədir? Büküşlüdür, daha çox büküşlüdür. Ay, sağ olun. İnkişaf etmişdir. Tamam. Bir planda deməli döş qəfəsində deməli qabırğa arası əzəllər yaxşı inkişaf etmişdir. Çünki artıq hava tutumu artır və yəni artıb azalan havanı yəni döş qəfəsində idarə etmək olmaq üçün də yəni belə fikirləşdim. Tənəffüs aktını, bəli, tənəffüs aktını qabırğa arası əzələlərin daralıb boşalması nəticəsində yerinə yetirə bilirdi. Tamam. Siz mənə deyin, zolaqlı kərtənkələrin quruluşu, xarici quruluşu necə idi? Xarici quruluşu deməli baş, boyun, gövdə, deməli ətraflar, bir də quyruq və ətraflar. Tamam. Siz mənə deyin, nəyi? Bunların bədən üzəri nə ilə örtüldür? Pulcuqlarla, bəzi nümayəndələrin pulcuqlarla örtülür. Amma dəriləri quru və vəzisizdir. Məsəl üçün, ilanlarda pulcuqlarla örtülür. Məsələn, tısbağalarda kütükula qalınlaşmışdır, kirəç şəklindədir. Siz mənə deyin, Sonra caynaqlar var. Tamam. Siz mənə deyin, kərtənkələdə başda nələr yerləşəcək? Başda yerləşəcək, deməli, burun dəliyi bir cütdür, bir cüt gözlərdir, bir cüt qulaq dəliyidir, bir də ağız səhvələnmir. Tamam. Başqa bir şey olmadı. Göz qapaqları. O da üst, alt, bir də qırxma pərdəsinə malik bir cüt göz qapaqları var, yəni iki ədəd. Tamam, siz mənə deyin, bunlarda artıq üçüncü göz qapağı da var idi də, pərdə. Bəli. Tamam. Skeleti hansı hissələrdən ibarətdir? Skelet, kəllənin skeleti, gövdənin skeleti, bir də ətrafların skeleti. Tamam. Kəllənin skeleti hansı şöbələrə bölünəcək? Beyin qutusu, bir də visceral skeletdən ibarətdir. Visceral dediyimiz nə demək idi? Döş, deməli, visceral deyilən. Onu da bilməyəcəm. Yəni üz şöbəsi. Üz şöbəsi, yastılanmış formadır. Bir var kəllə, hansı ki bunun hamısı kəllənin skeletinin ümumi götürəndə o şəkildə deyir kəllənin skeleti. Amma kəlləni şöbəyə bölsək, ancaq üz var. Burada həm beyin qutusu var, beyin qutusu, həm də üz hissə var. İki şöbəyə bölünüb artıq. Tamam. Gövdənin skeletində nələr aid edəcəyik? Buğa var, döş qəfəsi sümükləri var burada da. Tamam. Siz mənə deyin, onurğa hansı şöbələrə bölünəcək? Ardıcıl böyüdür. Boyun, döş, bel,
Oma, bir də quyruq. Tamam. Düzdür? Boyun şöbəsi neçə fəqərədən ibarətdir? 8 fəqərədir. Tamam. Hansı fəqərələrə qabırğalar birləşəcək? Döş və belədir səhv eləmirəmsə. Tamam. Döş və bel. Tamam, aydındır. Aydındır. Bel şöbəsinə birləşmiş qabırğalar. Ha, o sərbəst olur. Tamam. Aydındır. Döş Ətrafları qəfəsi də var bunlarda. neçə barmaqlıdır ətrafları? 3 barmaqdır, 5 barmaq. 5 barmaq olacaq. Həzm sistemi necə idi? Həzm sistemi deməli ağız, ağız, qudlaq, qida borusu, mədə, bağırsaqlar da orada bunlar ayrılıb, nazik və yoğun bağırsaq. Bir də kloakaya açılır. Bura həm həzm sistemi açılır, həm cinsiyyət sistemi açılır, həm də ki deməli sidik hissəsi açılır hamısı ora. Tamam, ifrazat sistemi də açılmış olacaq. Aha, bəli. Tamam. Bir də bunlarda həzm sistemində dişlər var. Deyəsən eyni boyda olan dişlər. Bəli, eyni boyda hələ ixtisaslaşmamış dişləri olacaq. Eyni Tənəffüs orqanı nə idi? Tənəffüs orqanı ağciyərlərdir və büküşləri artıqdır, çox yaxşı inkişaf etmişdir. Yəni əvvəlki nümayəndələrə nisbətən daha yaxşı inkişaf etmişdir. Tamam, qan damar sistemi. Ürək neçə kamera? Damar ürəyi 3 kameralıdır, amma mədəcikdə yarımçıq ara kəsmə var. 2 cür qan dövranı var. Ürəkdə 3 cür qan olur. 3 cür qanı var. Ürəkdə də üçü də yəni olur da qan qarışır. Tamam, elə qan Sağ dövranında tərəfdə- 3 növ. Sağ tərəfdə səhv eləmirəmsə venoz qan olur, sol tərəfdə arterial qan. Yəni gəlir mədəcikdə qarışır. Tamam, aydındır. İki İfrazat qulaqlı bir sistemi. mədəcikdir. Bəli, ifrazat sistemi nə idi? İfrazat sistemi böyrəklər. Tamam. Şiri yaxarda var. Tamam, sinir sistemi. Hansı şöbələr daha yaxşı inkişaf edir beynin? Deməli, beyinciklə ön beyin yaxşı inkişaf edib. Tamam. Başqa nə yaranıb dedik ilk dəfə bunlarda? Beyin qabığı rüşem halında. Bəli. Hiss orqanları nələr idi? Deməli, qoxu bilmə, dad bilmə, görmə, eşitmə. Tamam. Üçüncü göz Çoxalması. qapağı da var. Sonra çoxalması mayalanma işləfi olaraq daxilidir, ayrı cinsiyyətlidir. Sonra nə deyim, dişinin daxilində gedir. Yəni mayalanma, hüceyrənin Arasında. mayalanması, yəni bu yumurta borusunda Ay, gedir sağ ol. və yumurta qoyulur, yumurtadan balalar çıxır. İnkişafı necə gedəcək deməli? Onda düzgün olur da. Tamam. Demək ki, bunda sürfə mərhələsi olmayacaq. Regenerasiya Yox, yox, yox. qabiliyyəti varmı? Əlbəttə var. İtirilmiş quyruğunu asanlıqla bərpa edə bilir. Tamam. Burada tısbağalar, pulcuqlular, xortumbaşlılar və timsahlar hansı ki Var, gedir? var. Bunlara ilanlar daxildir əsasən. Tamam. Var, sonra tısbağalar, timsahlar, hə. Siz mənə deyin, Boş ilanlarda zəhərli və zəhərsizləri necə ayırd edirdik? Hə, zəhərlilərdə ilanlar, pulcuqları hamısı xırda-xırdadır, eyni cürədir. Amma zəhərsiz ilanlar, baş hissədə olanlar, səhv eləmirəmsə, bir qədər iri olur. Aha, baş pulcuqları iri, bədən pulcuqları nisbətən xırda olacaqdır. Hə, Tamam. biraz iri olur. Timsahlar üçün nə deyə bilərik? Timsahlar üçün. Timsahlarda deməli baş hissədə dişlər var artıq. Sonra deməli nə deyim, sonrasını deyim də ürəyi bunlarda ilk dəfə 4 kameradır. Bunlardan başlayaraq 4 kamera, ara kəsmə tam bitişir. Timsahlar üçün Sonra ilk nümayəndələr hansı dövrdə, hansı erada yaranmış olacaq? İlk mezozoyun trias indi dedik. Bəli, triasın sonunda əmələ gəlmiş olacaqdır. Tamamdır. Ürəyi dedik tam ara kəsməlidir, 4 Tam ara kameradır. kəsmədir. Ürəkdə bəli, neçə növ qan görəcək? bəli. Tam ara kəsmədirsə 2 cürə. Tamam. Bəs qan harda qarışacaq bunlarda? Qan bunlarda harada qarışacaq? Qan qarışacaq. Qarışmayacaq axı bunlarda. Damarlarda artıq qarışacaq. Hansı ki, Damarlarda da hə, yəni ürəkdə daha qarışır. bəli, ürəkdə qarışmır, amma ürəkdən qan çıxanda artıq cüt aorta qövsü ilə çıxdığı üçün Hərcüt aorta qövsü var Bəli. hər bunlardan. tamam. Burada sağ və sol aorta qövsləri birləşirdi deyə nəticədə qismən qanın qarışması baş verəcək idi. Tamam, aydındır. Aydındır. Qədim sürünənlər hansı dövrdə, hansı erada meydana çıxacaq?
Qədim sürünənlər, qədim sürünənlər. Deməli, qədim sürünənlər, bu da səhv eləmirəmsə, oje olur paleozoyda. Hansı dövründə? Dövrü Permdir. Bəli, Perm dövründə meydana çıxmış olacaqlar. Bugündən əzbərləmişəm, amma yadımdan çıxır. Bugün oxuyuram, öyrəndim, 2 gün yadımda qalır, sonra heç çıxır yaddan. Yavaş-yavaş öyrəşəcəksiniz. Kimdə idi dişlərin ixtisaslaşması baş vermişdi? Dişlər, neydi o? Triadont idi. Bəli, periodontlarda baş vermiş olur. Triadonlardaydı deyəsən, hə. Deməli, periodontlar da qədim sürünənlər olduğundan deyəcəyik, bu dişin ixtisaslaşması Perm dövründə baş vermiş olacaqdır. Və yadınızda saxlayın, Triasın sonunda timsahların ilk nümayəndələri yaranıb, amma Triasın əvvəlində ilk məməlilər yarandığına görə deyəcəyik ki, 4 kameralı ürək ilk dəfə İlk məməllər Triasın əvvəlidir. Mən onları ayrıca qeyd edirəm, deyin qeyd edim. Bəli, Triasın əvvəlində ilk məməlilər əmələ gəlmiş idi və bu səbəbdən 4 kameralı ürək ilk dəfə ilk məməlilərdə yaranıb deyəcəyik. Ha, başa düşdüm. Sonra onda timsahlarda yaranıb. Bəli, sonrası timsahlarda yaranıb və ondan daha sonraki dövrlərdə artıq quşlar yarandığından həm də deyəcəyik ki, daha müasir, yəni daha cavan sinifimiz olacaq quşlar sinifi. Deməli, onda belə çıxır ki, quşlar sinfi məməlilərdən sonra yaranıb. Bəli. Amma biz ardıcıl keçəndə məməlilərdən əvvəl keçirik. Bəli. Və uşaqlar da çaşır onu. Çünki o uşaqlara sual verəndə uşaqlar onu ayırt edə bilmirlər. Aha, dövrləri bildikdən sonra artıq ayırt etmək olacaq idi. Tamam. Demək ki, dövrləri hər dərs nə etmək lazımdır? Öyrənmək lazımdır. Hər dərs soruşsaq da, hə, yaddan çıxır, qalmır yadda. Belə. Sizlə bu qədər. Testləri işləmişik hocam? İşləmişəm, amma tam işləməmişəm.